olmuşam mən aşığı. Sevgilim, sevgilim, göz görüp könül sevip seni inan. Sevgilim. Kardeşim hesabınız 40 manat. 40 manat? Benim problemim. İçin ben de verim. Yok gelsin. Gelsin. Yok yok. Biz beleyiz, tanısınlar bizi koy. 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 Promo içime işler sen. Allah, bula boss geçe. Kardeşim hesabınız 40 manat. 40 manat? Bəli. Davay davay, 20 manat edin. Ha, nə tət pul götürməcək? Yediyin içdiyin pulu ver, ha? Bayaqdan çorta sor, sizsən burdan hamısını. Ha, qanım içmirsən, neysən tənizmən? Belə şey olar hər gün 40 manat, 40 manat, 40 manat. Səndən gəlmişəm, deyə götürmədim də pul. Mən... Ha, gəl, mən loxam, mən çumuyam, mənə gəlsən deyə. Gəl, yoxumdur, bunun çıxı deyəmin deyəşimdə otda. Gəl, bütün günüm mən bezarəyəyim.